Salam əziz izləyicilərim. Salamlayıram sizi yeni bir gündə, yeni bir həftədə. Gününüz xoş keçsin inşallah. Tez Akademiyasının yanında 8-ci mükayənində bir mənzil satılır. Dəvət edilir, gəlmişəm sizi onu gözətməyə. 3 otaqlı mənzildir, 128 kvadratdır. Burada nə ediblər? Bunu yəstəri götürüb, balkonları açıb, bəs proyektləri dəyişib, təmin zamanı. Təmin qutarıb indi, hazırdır. İndi satmaq istəyir, təklif olur sizə. Mənzilin giriş hissəsinə baxın, koridor, koridorda qramxana üçün davoylar vurublar, yerdə istilik sistemidir. Otaqları göstərmək istəyirəm sizə. Gəlin otaqlara baxaq. Təmirlər, yer parakətdir. Güzgülərdən çox istifadə edirlər. Ümumiyyətlə, güzgülərdən o dizayn kimi istifadə ediblər, hər otaqda məyyən hissədə burada istifadə ediblər, bu student televizor yeri. Balkonların, burada balkonu seçmə məhkəbdən var. Baxın, necə televizor yeri burada, mən səhv edirəm. Ha, burada, çünki antinalar buradadır. Belə bir ağ evdir, hər bağda maraqlıdır. İstəyirsiniz, sizə keçir balkona bir. Oradan sizə göstərdim. Səkinci mikroyn ərazisində dediyim kimi balkondan baxışa baxan uşaq baxçası və tenis akademiyasına baxır. Tərif üçün demirəm, dəyərli izləyicilərim. Qarşısında yəni, bina tikilmə ehtimalı yox, çünki yaxın bina zaten var. Məsafə isə o qədər də yəni, yaxın deyil. Burada balkonda kombisi var. Kollektor sistemi bura yığıblar. Qaz, regulyator belə şeylər buradadır. Binaya deməli tikilən kimi qazla, qaz kupça da verilibdir. Keçək o bir sopalara zəhərlənmazlar, buyurun. Burada şikaf üçün yer saxlayırlar, yəni sahibi təmir edib, mətbəx mebili şikafı yığmayıb, lüsturları asmayıb, yəni ki, alan adam özü bula eləsin, məndən bura gedər. Bax, bura şikafın yeridir, nəzərinizdə olsun. Umumi, hamam otağı burada yerləşir. Buyurun, baxın. Kimsə eynəyə qalır burada. Dəyərli izləyicilərim, bir yataq otağı da buradadır. Burada yəni bir şikaf üçün yer qoyulubdur, baxa bilərsiniz. Bu otaqda yer qarəkətli, abonları o qiymətindən bilə bilmədir. Haradasa, mənə elə gəlir ki, əgər səhv edəmsə mənim bağışlayırdım, mən belə təcrübəmə sövkən etdiyim ki, bir 35 manatlıq aboya oxşayır mən belə keçirəm. Bəlkəm də yuxarı ola bilər olsun, firmasına asırlar burada. Olar bilər, məsələ belə bir şey. Şikafın yeri sizə dedim. Buyurun, keçək bu otaqlarında tanış olar. Bu da özünə məxsus bir maraqlı bir otaqdır. Avoy rənglərinin seçimlə qarışa bilmərəm. Sadəcə otağın bizim edirlər. Mən sizə deyim, bura balkon olur, balkonu ləmv edib açıqlar bana ki, genişliyi olsun. Nə dərəzindədir, düzgün səhv onu deyə bilmərəm, seçim qərar sahibinin daha azlandır. Otağın bir genişliyinə baxın burdan, dizaynına, patologa da baxın. Orada bir dənə otağı var, keçək görə onun otağıdır, mənə maraqlı gəldi. Qardır. Qardır. Ama baxsın. Qardor bilmiş bu orda qapısı, yəni ki, qoyulacaq, yəni yığılar belə bir şeylə. Aboylarına atıq, onu kağıza vura vurdular ki, kasansa, cınılsa,
Değerli sənəkarım, mətbəxdir, belə bir mətbəx, diqqətlə baxın, belə bir mətbəx verəcəklər. Mətbəx mebeli yoxdur, qeyd edildiyim kimi. Amma belə bir qəşəyə aboy olurlar, hansında yeri belə spol edirlər mətbəxdə, tavan da belədir. Bir dənə də dedi sahibi ki, balkonda dedi ki, buranı açmışıq, bəlkə şey eləmişik, mən də bəzən böyümüşük. Yəni, burada bir balcı böyümə əməliyyatı eləyiblər yer olaraq. Baxın, belə, qaldı sənəd, kupçası var, qazı var, təkif olunan qiymət, yəni satılır 230 bin manata, amma bu startup qiymətdir, yəni salam eləyək qiymətdir. Əgər gəlsəz burada, baxsaz, ailənizlə qiymət söhbət eləsəz, yəni ki, endirmə eləyəcəz, balkonda deyəm ki, satmaq istəyirəm. Reallıq budur, mən sizə deyim. Növbət çəkdikdə görüşəlik, özünüzə yaxşı baxın.